Əminəm ki, aramızda inanclara rəğbət bəsləyənlər var. Birdən qara pişik keçdi, demək, ayaq saxlamaq lazımdır. Tək səbir gəldi, işi durdurmaq lazımdır. Nə bilim, filan yerdə 13 rəqəmidir, dayanmaq lazımdır, durmaq lazımdır. Hətta gecə vaxtı dırnaq tutmaq olmaz. Hətta mən aydın deyil. Aydı, bəlkə sən bilirsən o cavabı. İnanclara inanmaqdan danışdım. Bax, mənim elə... Bilirsən də, bürclərə necə inanıram. Bax, bürcümdə dedi ki, bugün qəlbi qara insanlardan uzaq durmaq lazımdır. Bax, belə inancları olan insanlardan belə məncə uzaq durmaq lazımdır. Məsələn, olur, kiminsə yanında bir də askırırsan, aaa, sən niyə bir də askırdın, mütləq ikinci səbri də gəlir. Zorla ikincini sənə məcbur edirlərəm. Niyə inanırsınız yəni belə şeylərə? Yox, sadəcə, əslində, bunun hər hansı bir elmi izahı yoxdur. Bəzənsə deyirlər ki, ideya materiya məsələsi, nəyə inanırsansa, o da... Keçir, materiallaşır. Bəlkə də budur. Psixologlar bunu bəzən əlaqələndirlər. Alt şüurla özünü təlqin etməklə və s. İnanclar, gəlin görək buna münasibət nəcür? Qara pişiklə rastlaşdınsa, işlərin tərs gedəcək. Qarğa görmək uğursuzluqdur. Tək səbir gəldisə, günü pis başa vuracaqsan. Əsrlərlə yaddaşlardan süzülüb gələn, dildən dilə keçən bu inanclar həmişə marağa səbəb olub. Nə qədər inanmıram, yalandır desək də, az da olsa sınamışıq. İnancılara inanırsınız? İnancılara? Yox, inanmıram. Mən ona deyirəm ki, batil inanclara inanmaq lazımdır. Məsəl üçün... Qara pişik keçdi, sonra 13 rəqəmi, ona takılırlar. Məsəl üçün, İtalyanlar 13 rəqəmindən qaçırlar. Onların mərtəbələrində 12-dən sonra 14 gəlir. Yəni, bu batil inanışlar ki, insanı kompleks salır, yəni yaşamaya icazı vermir. Var. Məsələn, anam. Nəyə inanır? Nəyə inanır? Cadu bildiyimiz şeylər. Nə bilim, gözdəydi, oldu, bu oldu və şeylər. Sizin yoxdur belə bir inan. Mən nəzərə inanmıram. Ümumiyyətlə, batıl inancı, nə bilim, qulağı çəkdi, taxtaya vurdu, nə bilim, neyinə, daha elə şeylərə inanmıram. Nə bilim, süfrənin üstünü salfetqanın silmə, bərəkət qatı, elə şeylərə inanmıram, qətiyyən. Xeyr, batıl inanclara inanmıram, ümumiyyətlə, deyirəm ki, inanmaq da düzgün deyil. Ətrafınızda var elə insanlar, ailədə falan? Ailədə yoxdur, ətrafda tanışlar var, iş yoldaşlarımdan var. Ən çox hansı da inanırlar, məsələn? Qara pişik, məsəl üçün, yolu keçəndə deyirlər güya ki, uğursuzluq baş verə bilər, amma məncə yanlışdır. Yanlış bir düşüncədir. Olub ki, məsələn, nəsə işim düz gedib, kimsə də gəlib dükkanə, yaxşı bu belədir, o həmin işi almayıb. Sən belə. Ətrafınızda var inanan insanlar çox güclüdür. Hə, çoxdur. Nəyə inanırlar ən çox hansına? Mən xəstəxanada işləyirəm, məsələn, bəzi həkimlər var ki, bəzi tibb bacıları ilə növbəyə qalmaq onlar üçün çox təhlükəlidir də. Həmin gün o qaldısa, xəstə öləcək, nəsə belə. Müsahibimiz İlhamə Qəsəbova deyir ki, sınamalar folklorumuzun ən kiçik janrlarından biridir. Xalq arasında inanc, yozum, inam, yasaq adlarıyla da tanınır. İnsan nə qədər çox inanarsa, onun inandığı bir şey reallığa çevrilə bilər. Bu, el arasında bəzən sınamalar da deyilir. Çünki inancılar illərin sınamalarından keçərək günümüzə qədər daşınıb gəlinən bir mövzudur. Biz körpə uşaq dünyaya gələndə onun qoluna mütləq dağdağan göz mıncığı bağlayırıq ki, ona göz dəyməsin, nəzər yetməsin. Yeni dünyaya uşaq gətirən ananın üzərinə hər adamı buraxmazlar. Və yaxud da uşağın üzərinə bəzən bu İslam dinindən gəlir təbii ki, dualar yazdırırlar. Nəzər qaytarması üçün dağlar qoyurlar, başının altına qayçı qoyurlar ki, onlar yuxuda qorxmasınlar, bıçaq qoyurlar ki, yuxuda qorxmasınlar. Bunun da bir tərəfi şamanizmə bağlıdır. Şamanlarda da bu inanclar mövcuddur. Məsələnin həm də psixoloji tərəfi var. Psixologların fikrincə, inancların heç bir elmi əsası yoxdur. Sadəcə olaraq, nəsildən nəslə keçib insanlarda müəyyən fikir formalaşdırır. İnsanlar bunun fərqinə vardıqda, düşündükdə, yəni bir əqli nəticə çıxartdıqda anlayır ki, bunların heç bir elmi səbəbi olmadı, sübutu olmadığı üçün və heç bir belə deyim, təsiri olmadığı üçün bu qədər də inanclı olmaq lazım deyil. Çünki inancların kökündə insanın məsuliyyətsizliyi də durur. İnsan bəzən öz məsuliyyətini başqasına nəyəsə üzərinə atır. Mən etmədim, bir şey keçdi, ona görə günüm pis keçdi. Bəli, inanclar həqiqətən də zamanla xalqımızın ruhuna və həyatına öz təsirini göstərib. Belə çıxır ki, biz əlamətlərə görə inanıb mənfilərə yol açırıqsa, deməli, yaxşılara da yol açmaq olar. Necə deyərlər, insan istəsə, qarğa da ona uğur gətirər. Gülnar İlqarqızı, Emin Tağızadə, Çinarə Vaqif, Telesəhər.